valideynlərə itaət, valideynlərə yaxşılıq. Miqdam İbn Ma'di Kərib radiyallahu anh deyir ki, Allah Teala, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurmuşdur. İnnallaha yusikum bi ummahatikum. Həqiqətən Allah Teala analarınızı sizə tövsiyə edir. Analarınız barəsində, analarınıza yaxşılıq etmək, onlara itaat etmək. Və bunu 3 dəfə təkrarladı. 3 dəfə dedi ki, Allah Teala analarınız barəsində sizə tövsiyə edir. Və sonra dedi ki, İnnallah yusikum bi abaikum. Həqiqətən Allah Teala sizin atalarınız barəsində sizə tövsiyə edir. İnnallaha yusikum bil aqrabi fel aqrabi. Həqiqətən Allah Teala sizə qohumlarınızı tövsiyə edir. Ən yaxın olan qohumlardan başlayaraq. Və bu hədisdə Allah Resulü sallallahu aleyhi və səlləm 3 dəfə anaları təkrarlayır ki, Allah Teala analarınız barəsində sizə tövsiyə edir. Və bu da anaların haqqının daha əzəmətli olmasına görədir. Ki, anaların yorğunçuluğu, anaların övladına yaxşılığı və həm bətnində daşıdığı müddətcə 9 ay ərzində onların çəkdikləri bu məşəqqət, bu əziyyət və həmçinin uşağı dünyaya gətirməyin məşəqqəti, ağrıları, süd verilməsi və ondan sonra da övlada tərbiyə verməsi, onu böyütməsi, bütün bunlar məşəqqətdir. Və sonra 4-cü dəfə isə dedi ki, Allah Teala sizə atalarınızı tövsiyə edir. Çünki ataların da övladların tərbiyəsində böyük rolu vardır. Övladlara yaxşılıq etməsində. Abdullah ibn Amr radiyallahu anh deyir, bir kişi gəldi Peyğəmbər sallallahu aleyhi və səlləm yanına hicrət etmək üçün ona beyət edirdi. Və ata-anasını ağladıkları halda tərk etmişdir. Və Allah Resulü sallallahu aleyhi və səlləm dedi ki, İrci ileyhimə, onların yanına qayıt və ədhikhumə kəmə əbkeytəhumə. Necə ki, onları ağladıbsan, onları güldür. Valideynlərə olan mükafatdandır ki, övlad daim valideynlərin qəlbinə sevinç daxil etməyə çalışsın. Valideynləri kədərləndirən bir iş etməsin. Onların saflığını bulandıracaq bir iş eləməsin. Valideynlərin ağrı çəkməsinə, ağlamasına səbəb olan heç bir şey eləməsin. Əksinə, daim həris olmalıdır ki, övlad valideynlərin qəlbinə sevinç daxil etsin. Hər hansı bir vasitə ilə valideynləri fərəhləndirməyə çalışmalıdır. Və bu kişi də gəlir Mədinəyə mühacir olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmə hicrət edərək və Allah Resulü sallallahu aleyhi və səlləmə beyət eləmək istəyir. Yəni, beyət də nədir? Beyət edən insan əhd verir, söz verir, əhd bağlayır ki, bu işdə davamlı olacaq və bu işi tərk eləməyəcək, bu iş üzərində sabit edəcəkdir, sabit olacaqdır, istər hicrət olsun, istər başqa iş olsun. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, Mən kənət hicrətuhu ilallahi və rasulihi. Kimin hicrəti Allaha və Rasuluna olarsa, fə hicrətuhu ilallahi və rasulihi, onun hicrəti Allaha və Rasulunadır. Və bu kişi də gəlib, lakin ata-anasını ağladıkları halda tərk etmişdir ki, onlar övladdan ayrıldıklarına görə hüzündən, kədərdən ağlayırlar. Və Allah Resulü sallallahu aleyhi ve sellem ona deyir ki, sən qayıt onların yanına, necə ki onları ağladıbsan, o cür güldür. Və valideynə olan hörmətdən, ehtiramdan və yaxşılıqdandır ki, övlad daim valideyninə yaxşılıq etsin. Daim valideyni sevindirəcək işlər etsin. Və əgər bir övlad elm öyrənmək üçün səfərə çıxmaq istəyirsə və yaxud da ticarət üçün səfərə getmək istəyirsə, harasa uzaqlaşmaq istəyirsə, ata-anasını ağladıkları halda tərk etməli deyil.
əksinə eləcəyi, etmək istədiyi hər hansı bir işdə valideynləri ilə məşvərət etməlidir. Onların halını nəzərə almalıdır və onlardan izin istəməyə çalışmalıdır. Abdullah ibn Amr radiyallahu anh deyir, bir kişi gəlir Allah Resulü sallallahu aleyhi və səlləmin yanına, cihada getmək üçün ondan izin istəyir və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, Əhayyun validəkə, sənin valideynlərin, ata-anan sağdırmı? Deyir ki, bəli. Və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, fəfihimə fəcəhid, onlar üçün cihad elə. İbn Həcər deyir ki, yəni mənası odur ki, əgər sənin ata-anan varsa, onlara xidmət etmək, onlara yaxşılıq etməkdə və onları sevindirməkdə öz nəfsinlə cihad et, çalış. Və bu, düşmənlə döyüşməyin əvəzinədir. Onun yerində durur. Əbu Səid Əl-Xudri deyir ki, bir kişi gəlir, Allah Resulü sallallahu aleyhi və səlləm yanına hicrət edir. Özü də Yəməndən gəlir. Və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, sənin Yəməndə kiminsə varmı? Deyir ki, ata-anam var. Deyir, onlar sənə izin veribmi? Deyir ki, yox. Və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, qayıt onların yanına və onlardan izin istə. Əgər izin versələr sənə, onda cihad elə, izin verməsələr, onda onlara itaətdə dur, onlara yaxşılıq et, onların xidmətində dur. Və bu dəlildir ki, insan əgər cihada getmək istəyirsə, mütləq valideynlərinin izni olmalıdır. Və əgər valideynlər izin vermirsə və yaxud da valideynlərindən birisi izin vermirsə, onun cihada getməsi alimlər deyir ki, haramdır. Çünki valideynlərə itaat etmək, onların xidmətində durmaq hər kəsin üzərində fərzdir, fərz-ü ayndır. Və onlara yaxşılıq etmək, onların xidmətində durmaq ən böyük cihaddan sayılır. Muaviyə ibn Cəmihə Əs-Suləmi deyir ki, atası Cəmihə gəlir Allah Resulü sallallahu aleyhi ve sellem yanına və deyir ki, Allahın elçisi, mən döyüşmək istəyirəm, döyüşə çıxmaq istəyirəm və gəlmişəm səninlə məşvərət edim. Və Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, sənin anan varmı? Deyir ki, bəli. Deyir, fəlzəmhə, onun yanında dur, ona xidmətdə dur, ona yaxşılıqla, onun itaətində duraraq. Fə innəl cənnətə təhtə ricliyhə, həqiqətən cənnət onun iki ayağının altındadır. Yəni, sən ananın xidmətində dur, ananın haqqını ödəməyə, yerinə etməyə çalış və belə olsan, cənnətə daxil olarsan. Və Əbu Dərdə deyir, eşitdiyim Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. Əl-validu əvsətu əbvabil cənnə. Ata və yaxud da bəzi alimlər deyirlər, hər ikisi buna daxildir. Əl-valid amma ata edilir. Cənnətin orta qapısıdır. Fə in şi'tə fəədi' dəlikəl bəbə əv ihfəzuhu. Əgər istəsən bu qapını zayit və yaxud da onu hifz elə, onu qoru. Yəni, ən xeyirli qapılar və ən orta qapılar, ən uca qapılar, cənnətin ən orta qapısı ata qapısıdır, yəni valideyn qapısıdır. Əgər insan cənnətə daxil olmaq istəyirsə, cənnətə daxil olmaq üçün ən gözəl vasitə və cənnətdə uca dərəcələ çatmaq üçün ən yaxşı vasitə valideynə itaətdir. Ataya itaətdir və onun haqqını qorumaq, riayət etmək. Əgər ata haqqında belədirsə, ananın haqqı daha əzəmətlidir. Və Əbu Hüreyrə deyir ki, Allah Resulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Lə yəczi vələdun validəhu illə ən yecidəhu məmlukən fəyəştəriyəhu fəyu'tiqəhu. Övlad valideynin mükafatını verə bilməz, yalnız valideyni, atasını kölə olaraq taparsa hardasa və sonra onu azad edib, yəni alıb, azad etsə haqqını vermiş olar, yoxsa heç cür
atasının haqqını övlad verə bilməz. Övlad, oğul nə qədər yaxşılıq etsə də, nə qədər atasının xidmətində dursa da, atanın haqqını ödəmiş olmaz. Yəni bir mükafat olaraq, atanın etdiyi yaxşılığa qarşılıq olaraq onun haqqını verə bilməz. Yalnız bir halda, o da Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi kimi ki, əgər atanı kölə olaraq hardasa tapsa, görsə və sonra öz malı ilə alıb atanı azad etsə, yalnız bu halda haqqını vermiş olar. Başqa cür övlad atasının haqqını heç cür verə bilməz. Said ibn Əbi burada deyir ki, eşitdim deyə atam danışır ki, o Abdullah ibn Ömar'ın yanında olur və bir Yəmənli kişi evi tavaf edir. Anasını da kürəyində daşıyır. Öz anasını kürəyində, belində daşıyaraq tavaf edir və şeir deyir, beyt səsləndirir. İnni ləhə bə'iruhəl müzəlləl İn uz'irat rikabuha lem uz'ir. Həqiqətən mən ona ram olan, rahat bir dəvəsiyəm. Hətta dəvə üzərində olanı narahat etsə də mən edəmərəm. Və sonra Abdullah ibn Ömar'a deyir ki, bu adam Yəmənli. Deyir, mənə cavab ver, nə deyirsən, necə fikirləşirsən, mən anamın mükafatını vermiş oldummu? Və Abdullah ibn Ömar deyir ki, yox, hətta doğuş sancılarından bir sancısının əvəzini, haqqını vermiş olmadım. Və bu Yəmənli kişi anasını belində daşıyır və evi tavaf edir, Kəbəni tavaf edir. Allah Teala'nın evi olan Beytül Haramı tavaf edir. Haram evi tavaf edir. Çünki anası artıq acizdir, yeriyə bilmir ayaq üstə və özü də beyt söylüyor. Deyir ki, mən onun rahat dəvəsiyəm. Yəni, sanki özü anası üçün bir dəvədir və üstəlik də rahat dəvə. Yəni, üzərində oturan insanın narahat eləməyən dəvə. Yəni, sanki rahatdır. Bu kişi şeirlə özünün narahat olmadığını bildirir ki, könül xoşluğuyla rahat şəkildə anasını belində daşıyır və bu işi edir. Və bu işi rahatlıq edir. Və özü də deyir ki, mən anamın xidmətində anamı sevindirmək üçün sanki rahat bir dəvəyəm. Asan bir dəvəyəm. Yəni, çətin, narahat edən dəvə deyiləm. Və hər hansı bir dəvə hətta üzərində oturan narahat etsə də mən eləmərəm. Yəni, mənim tərəfimdən anama heç bir narahatlıq gəlməz. Tam şəkildə rahatdır. Yəni, fikri, könlü xoş halda edirəm. Və özü də yəni, anasının ona etdiyi yaxşılıqların sanki əvəzi olaraq mükafatlandırmaq istəyir. Anasının haqqını ödəmək istəyir. Və sonra soruşur ki, yəni, mən anamın haqqını vermiş oldummu? Abdullah ibn Ömar'dan soruşur. Və o deyir ki, xeyr, yəni sən nə deyiləsən, nə qədər ananın xidmətində dursan da, nə qədər anana kömək etsən də, anan üçün nə qədər yaxşı işlər görsən də, ananın haqqı olduqca böyükdür. Mümkün deyil ki, sən onun haqqını verə biləsən və sonra misal çəkir, deyir, hətta doğuş zamanı onun çəkdiyi ağrılardan, sancılardan birisinin belə haqqını vermiş olmursan. Yəni, bu elədiyin şeylə, bu cür, yəni ananı belində daşımaq, Kəbəni tavaf elətdirmək və s. Çünki ananın əziyyəti çoxdur. Və buna oxşar başqa qissə də var. İbn Əbid-Dünya Məkərim Əxlaq kitabında Muaviyə İbn Salihdən rəvayət edir. Deyir ki, bir kişi gəlir Ömər ibn Xattabın yanına və deyir ki, ey möminlərin əmri, anam yaşlıdır,
artıq qarıdır, qoca qarıdır. Və mən də onun miniyəm. Kürəyimə onu götürürəm və əyilirəm onun üçün. Necə ki, o mənə yaxın olub, mənim xidmətində durub, mən də ona yaxınam, onun xidmətindəyəm. Və onun şükrünü vermiş oluramı, əda etmiş oluramı? Və Ömər radiyallahu anh deyir ki, yox. Və o kişi deyir ki, ey möminlərin əmri nə üçün? Nə üçün anamın haqqını vermiş olmuram? Və o deyir ki, İnnəkə təf'alu zəlikə bihə və əntə təd'ullaha ən yumitəhə. Sən bunları anan üçün edirsən, amma Allahdan istəyirsən ki, o ölsün. Allah Teala'nın onu öldürməsini istəyirsən. Dünyadan köçməsini istəyirsən. Bu arzudasan. Amma anan isə bunların hamısını sənə edirdi, amma o Allaha dua edirdi ki, sənin ömrün uzansın. Sən yaşayasan, böyüyəsən. Və bu iki xidmət arasındakı fərq olduqca böyükdür. Yəni, ananın çəkdiyi əziyyət, övladı üçün məşəqqəti, övlad nə eləsə də ananın və yaxud da atanın haqqını verə bilməz. Və xüsusən də ananın. Ana övlada yaxşılıq edir, nəvazişkardır və ana övladın xidmətində durur, körpəliyindən aylarla, illərlə və arzulayır, Allaha dua edir və istəyir ki, bunun ömrü uzansın, uzun müddət yaşasın və bunun üçün yorulur, yuxusuz qalır, övlad xəstələnəndə özü də xəstələnir və övladın xidmətində duraraq gecələri yuxusuz qalır, övladın aclığına görə özü də ağrı çəkir və bu cür yaxşılıqlar olunduqdan sonra övlad, yəni ananın bu yaxşılıqlarını necə də unuda bilir. Və hər bir halda övlad valideynin, yəni ananın haqqını nə etsə də ödəyə bilmir. Lakin bu o demək deyil ki, insan əlini əlinin üstünə qoyub otursun və heç nə eləməsin. Əksinə, övlad nə bacarır, əlindən nə gəlir etməlidir valideynlərinin xidmətində durmaq üçün. Çalışmalıdır, bacardığı hər şey etməlidir valideynlərinin xidmətində durmaqla. Onlara yaxşılıq etmək, onlara nəvazişkar olmaq, onlarla mülayim, xoş rəftar etmək, hər cür yaxşılıq növlərini istifadə etməlidir. Allah Teala əmr etdiyi bütün yaxşılıqlar etməlidir və valideynlərinə dua etməlidir. Hişam ibn Urva atasından rəvayət edir ki, Allah Teala'nın bu ayəsi haqqında İsra surəsi 24-cü ayə hansı ki, valideynlərə itaət haqqındadır. Allah Teala buyurur: "Vəxfid lehumə cənahəz-zulli minər-rəhmə." Sən onlara mərhəmət qanadını aç. "Və qul rabbirhamhumə kəmə rabbeyani sağira." Və de ki, ey Rəbbim, onlar necə mən körpə ikən məni böyüdüb tərbiyələndiriblər, sən də onlara rəhm elə. Və təfsirdə deyir ki, "Lə təmtəni' min şeyin əhəbbəhu." Ata-ananın istədiyi heç bir şeyi imtina eləmə. Ata-ananın istədiyi heç bir şeyi imtina etmə. Və təfsir alimləri də bunu, yəni təfsirdə bəzi hissələri ilə təfsir deyirlər. Əslində bu ayənin tam təfsiri deyil, bəzisidir. Allah Teala buyurur ki, onlara rəhmət qanadını aç. Və buna aiddir çox şeylər. Yəni çox yaxşılıqlar. Onlardan birisi ata-ananın istədiyi heç nəyə imtina eləmə
Nə qədər ki, günah asilik deyil. Əgər valideyn nəsə bir şey istəyirsə, nəsə övladdan tələb edirsə, əgər günah deyilsə, haram deyilsə övlad buna yox deməməlidir, imtina etməməlidir. Və buna da daxildir onlarla yumşaq sözlə danışmaq. Danışarkən gözəl sözlərdən istifadə etmək, gözəl davranmaq, onların sözünü eşitmək, günah olmayan şeylərdə onlara itaat etmək və başqa hansı ki, olunası yaxşılıqlar var ki, valideynlərə itaat edən insan, valideynlərinə yaxşılıq etmək istəyən insan, yəni şəriətdə, dində buyurulan, bildirilən yaxşılıq növlərinin hər birisini eləməlidir. Və sonra yəni davamı gəlir və Əbu Hüreyrə radiyallahu anhun yəni anasına etdiyi yaxşılıqlar gəlir. Lakin bu da qalsın başqa vaxtda və Allah Təala'dan istəyirəm ki, yəni bizi eşidib yaxşısına tabi olanlardan etsin və valideynlərinə yaxşılıq edən övladlardan etsin və valideynlərdən kim sağdırsa Allah Təala onlara itaətdə, ibadətdə uzun ömür versin və dünyadan köçənlərə isə Allah Təala rəhm eləsin, günahlarını bağışlasın və Allah Təala'dan istəyirəm ki, bütün müsəlman övladları salihlərdən etsin, valideynləri üçün göz sevinci etsin. Allah sizə də bərəkət versin. Subhanəkə Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə əntə əstəğfiruka və ətubu ileyk.